Dediler ki saat tap. Zəng elədim bir iki yere, çıxdım rolik zavoduna. Dedim bize sade saatlar lazımdır. Deyir yaxşı səhər gətirərik. Kim üçün? Deyir, biz Azərbaycan prezidenti. Dedi oldu tamam. Səhər gəldi, iki dənə şüksər gəldi. Bunlar açdılar saat başdır 13 bin dollarla. Sadə Rolex, klasik. Obrusu qiymət başdır 120 bin dollardan başdır yuxarı. Siz nə gətirmişsiniz, bunu kimdir giyən? Dedim, ya bunlar lazımdır, sadə ak metaldan lazımdır saat. Dedim ki, sən ulu öndərə heç nə demə, indi şey değiştirelim. Hələ eləyərim təzmən. Səhər işləyirik, çıxıb biz sənin pulun haradandır. Dedim, mənim pulum da yoxdur. O nədir, 120 bin dolları saat gətirmişsən. Deyirsən, başım xarabdır, 120 bin doları, mən saat giysəm, 1 milyon qaçqın, 20% torpaq, mənə nə deyərlər? Dedim, bilməyiblər, hamısını qaytarmış.